Rusiya sərhədçiləri gələn il yanvarın 1-dən Ermənistan-İran sərhədindəki nəzarət buraxılış məntəqələrindən çıxacaq. Ermənistanın baş naziri Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında bu barədə razılıq əldə olunub. Paşinyanın mətbuat xidmətinin məlumatına əsasən gələn il yanvarın 1-dən İranla Ermənistan arasında nəzarət buraxılış məntəqələrində yalnız erməni sərhədçilər xidmət edəcək. Qeyd edək ki, Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti 10 illiklər sonra İrəvanın Zvartno Keçid məntəqəsində dövlət sərhədinin mühafizəsi funksiyasını bu il avqustun 1-də Ermənistan tərəfinə verib.